Mərhum şahmatçımız, Avropa çempionu Vüqar Həşimovun xatirəsinə həsr olunmuş Şəmkir Super turniri başa çatıb. Yarışa 9-cu turun oyunları ilə yekun vurulub. İlk gündən liderliyi ələ keçirən həm yerlimiz Şəhriyar Məmmətyarov son partiyada sabiq dünya çempionu Veselin Topalovla qarşılaşıb. Oyunun nəticəsinə əsasən tərəflər xalları yarıb ölüb və belə də 5.5 xal toplayan Məmmətyarov turnirin qalibi olub. Mükafatçılar sırasına düşmək uğrunda gedən gərgin mübarizədə 3 şahmatçı 5 xal toplayıb. Son anda Pavel Elyanovu qara fiqurlarla məğlub edən Vladimir Kramnik əlavə göstəricilər hesabına 2-ci yerin sahibi olub. Rusiya şahmatçısı ilə eyni xala Malik Veselisov 3-cü, Topalov isə 4-cülüklə kifayətlənib. Hesabat turunda Sergey Karyakin ilə heçsiz oynayan Teymur Rəcəbov 8-ci yeri tutub. Belə deyim, keçən ikidən fərqli olaraq bu illəri qalib etməyə biraz daha rahat gəldim. Baxmayaraq ki, bu ilki tərkib keçən ikidən daha güclü idi. Keçən son ana qədər tie break oynadıq, sonda 2 nəfər qalmışdı. Bu il tərkib birinciyə çıxdım. Buna səbəb isə turnir çox uğurla başlamağım. İlk turlarda Qarehlə, dünya çempionu Vladimir Kramnik, Sovesli dünyanın 2 nömrəli şahmatçısı, Danca Pavel İlyanova qələbə qazandım. Və çox qələbələrdən sonra birinci yerə yaxın idim. Oyunlardan sonra turnirin mükafatlandırma və bağlanış mərasimi keçirilib. Tədbirdə yarışın əhəmiyyətindən söz açılıb. Şəmkirdə əsl idman bayramı yaşandığı, 4-cü dəfə keçirilən ənənəvi turnirin uğurla başa çatdığı qeyd olunub. Bu ilki tərkibin də nə cür iştirakçılar olduğunun hamı şahidi olduğu 2 dünya çempionu namizəd və reytingdə ən yüksək toplayanlar sadəcə Magnus Carlsen çatışmırdı. Əminik ki, növbəti ildə Magnusun özü də çalışacaq ki, bu intriqanın daha da artırsın və iştirakını təmin etsin. Tədbirdə Vüqar Həşimovun qardaşı Sərxan Həşimov çıxış edərək yarışın təşkilatçılarına təşəkkürünü bildirib. O turnirdə əzimkar mübarizə ilə yadda qalan hindistanlı şahmatçı Pentalahari Krishnaya xüsusi mükafat təqdim edib. Bağlanış mərasiminin yekununda Arızıl 2-ci il turnirin qalib olan Şəhriyar Məmmətyarova kubok verilib. Dünya şahmatının diqqətini özünə cəlb edən Şəmkir Super turniri başa çatdı. Gələn il sadəcə 5-ci dəfə təşkil olunacaq yarışın daha geniş çevrədə keçirilməsi nəzərə tutulur. Azad Rəfi, Emin Məmmədzadə, Şəmkir.